27 sentyabr 2021-ci il tarixində Vətən müharibəsi zamanı həlak olmuş vətəndaşların ruhuna ehtiram əlaməti olaraq respublikanın şəhər və rayonlarında anım tədbirləri keçirilib. Tədbirlərdə xalqımızın Haq savaşında canlarından keçmiş vətən övladlarının əziz xatirəsi yad olunub, məzarları ziyarət edilib. Bir sıra hallarda bəzi şəxslərin Vətən müharibəsi şəhidlərinin anım mərasimlərindən məqsəd yönlü şəkildə radikal dini ideoloji arı seçkilik təbliğatı niyyəti ilə istifadə etməklə müxtəlif dövlətlərə qarşı dini, irqi zəmində düşmənçilik çağırışları dəb tədbirlərin keçirildiyi yerlərdən video çəkilişlər apararaq yaymaları, cəmiyyətin və dövlətin mənfəəələrinə ziyan vuran hərəkətlərə yol vermələri təsbit olunub. Qeyd olunan şəxslər Dövlət Təhlükəsizlik Xidmətinə dəvət olunaraq qanuna zidd davranışlarının qarşısı alınıb. Dini, irqi və ya digər mənsubiyyətindən asılı olaraq nifrət və düşmənçiliyin salınmasına yönələn çağırışlarının Azərbaycan Respublikasının qanunları ilə müəyyən edilən qaydada məsuliyyətə səbəb olduğu barədə xəbərdar ediliblər. Dövlət Təhlükəsizlik Xidməti bildirir ki, Azərbaycan Respublikasının konstitusiyasına, cəmiyyətə və dövlətin qanunla qoruna mənafelərinə və təhlükəsizlik maraqlarına zidd davranışların qarşısı bundan sonra da qətiyyətlə alınacaq.